Azərbaycan hökumətinin, yəni İqtisadiyyat Nazirliyinin timsalında verdiyi proqnozlar həqiqətən bu il üçün ümumdaxili məhsulun artımının hökumət proqnozunda 3,1%, beynəlxalq maliyyə kredit təşkilatlarında isə 2,7, 2,8% olacağını deməyə əsas verirdi. Amma biz 2,1% ilə hələ ki qənaətlənmişik və bu ilin 11 ayın yekunlarına görə artım 2,1% təşkil edibdir və göründüyü kimi hökumətin proqnozu ilə müqayisədə təxminən 1% artım tempi aşağı düşübdür. Amma bununla bağlı mən xüsusi bir, belə deyim ki, bir müşavirə də görmədim ki, kimlərisə qaldırsınlar, soruşsunlar, nədən bizim proqnozlarımız özünü doğrultmur, niyə Azərbaycanda 2019-cu il üçün gözlənilən iqtisadi artım aşağı oldu. Çünki bu iqtisadi artımın aşağı olması həm də Azərbaycanın MDB dövlətlər arasında yerinin, mövqeyinin zəif olmasını deməyə əsas verir. Çünki yalnız Azərbaycan iqtisadi artım tempinə görə Rusiyanı qabaqlaya bilir, digər ölkələrlə müqayisədə isə geri qalır. 2019-cu ilən sahibkarların gözləntiləri var idi və mən düşünürdüm ki, ən çox gözləntilər vergi sahəsində olan gözləntilər idi. Çünki 2019-cu ilə başlayanda vergi qanunvericində 200-dən çox dəyişiklik nəzərdə tutulmuşdu və həmin dəyişiklərə görə sahibkarlar vergi şəffaflığından, vergi hesabatlığından və eyni zamanda vergi inzibatçılığının daha da səmərəli qurulmasından böyük, belə deyək ki, gözləntilərlə 2019-cu ilə başlamışlar. Amma təəssüflər olsun ki, 2019-cu ildə sahibkarlar da lazım olan qədər vergi sahəsindəki dəyişikliklərdən faydalana bilmədilər və bunun əsas səbəblərindən birini bu günlərdə Vergilər Nazirliyinin müavini öz çıxışında səsləndirdi ki, Azərbaycanda uçot sistemi hələ qurulmuyubdur. Təsəvvür edirsiniz ki, söhbət müəssisə səviyyəsindəki uçot sistemindən gedir və bu uçot sisteminin qurulmaması, uçotun düzgün aparılmaması vergi sahəsində də nəzərdə tutulan dəyişikliklərin həyata keçirilməsində ciddi bariyerlərdən biridir və bu uçot sisteminin düzgün qurulmamasının təbii ki, məsuliyyəti də hökumətin üzərindədir. Çünki bu uçot sistemini sahibkar özü qurmalı deyil və bunun qurulması ümumiyyətlə ölkəyə daxil olan malın satışa qədər, istehlakçıya qədər hərəkətini müşayiət eləyən sənədlərin təqdim olunması və bu sənədləşmənin, bu sənəd dövriyyəsinin təşkili hakimiyyətin qarşısında duran bir vəzifədir. Amma bu günləri mən deyim ki, Azərbaycanda ölkə daxilində həmin mal və xidmətlərin hərəkətini müşahidə edən sənədləri deyək ki, əvvəldən sona kimi rəsmiləşdirmək mümkün deyil və bu da uçot sisteminin deyək ki, təkmil olmamasının və sonadək uçotun aparılması imkanlarının deyək ki, mövcud olmamasının göstəricisidir və hesab edirəm ki, bu 2019-cu ildə sahibkarların vergi sahəsində gözləntilərinin doğrulmadığını deməyə əsas verir. Çünki həqiqətən 2019-cu il üçün nəzərdə tutulan vergi dəyişikliklərinin böyük bir hissəsi tətbiq olunmadı. Başqa bir gözlənti hesab edirəm ki, istehlakçıların gözləntiləri ola bilərdi. Məsələn, istehlakçı kimi şəxsən mən də gözləyirdim ki, 2019-cu il inhisarçılığa qarşı mübarizə il olacaq, 2019-cu il korrupsiya qarşı mübarizə il olacaq və son nəticədə biz istehlakçı olaraq deyək ki, Azərbaycan cəmiyyətində həm ucuz qiymətə, həm də ki, keyfiyyətli mal və xidmətlərə çıxış imkanları əldə edəcəyik. Amma istehlakçılar təəssüflər olsun ki, 2019-cu ilə yenə də artan qiymətlərlə, bahalaşan xidmətlərlə rastlaşdılar, qarşılaşdılar. İnhisarçılar qarşı mübarizə sadəcə olaraq bir inhisarçı şirkətin digərləri üzərində qələbəsi ilə yekunlaşdı və mən burada Paşa Holdingi nəzərdə tuturam və korrupsiya qarşı mübarizə istiqamətində də əhəmiyyətli addımlar atılmadı. Sadəcə olaraq bir neçə korrupsiyonerin cinayət törətmə ittihamı ilə həbs atılması ilə yekunlaşdı və bütövlükdə götürəndə bu sistem korrupsiyasını aradan qaldırması istiqamətində bizim gözləntilərimiz özünü doğrultmadı. Çünki biz gözləyirdik ki, bu il istənilən halda mümkün idi ki, müəyyən bir gəlirlərin və əmlakın bəyannaməsi ilə də bağlı qərarlar qəbul oluna bilərdi növbəti ildən tətbiq etmək üçün. Necə ki, bunu Özbəkistan ilə Azərbaycan sadəcə olaraq bu problemi yenə də növbəti ilə saxladı və mən düşünmürəm ki, belə gedişlə də növbəti ildə bununla bağlı hər hansı bir dəyişikliklər olsun. Məsələn, istehlakçılar həm də gözləyirdi ki, hər bir vətəndaşın bir gözləntisi vardı ki, uşaq pullarının verilməsi, dövlətin sosial qayğısının həyata keçirilməsi. Düzdür, dövlət 2019-cu ildə daha çox sosiallaşdı, daha çox sosial sahəyə vəsait ayırdı və bunu biz büdcə məlumatlarından görə bilirik ki, bütövlükdə götürəndə əməyin ödənilməsi fondu deyilən, verilən məlumata görə 43% artırıldı. Amma bu sosiallaşma həm də demokratlaşma ilə müşahidə olunmadı. Yəni ki, dövlət özünü sosial demokrat
ideoloji bazasında göstərə bilmədi. Bir tərəfdən sosial yönlü fəaliyyətlərini artırdı, digər bir tərəfdən isə siyasətçilərin gözlədiyi demokratikləşmə baş vermədi. Yəni, biz ölkənin 2019-cu ildə 100-dən çox siyasi məhbusla başa vurduq və demokratiya sahəsində, xüsusilə də seçki sahəsində siyasi təşkilatların, ictimai təşkilatların gözləntilər də özünü doğrultmadı və mən eyni zamanda qeyd eləmək istəyirəm ki, məsələn, vətəndaş cəmiyyətinin də, mətbuatın da gözləntiləri var idi. Ən azı baş verən kadr dəyişikləri bəlkə də yeni bir yanaşmanı ortalığa qoya bilərdi, amma kadr dəyişikləri baş verdi, yeni münasibətlər formalaşmadı, yeni normalar yaranmadı, yeni davranışları biz görmədik. Yenə də əvvəlki münasibətlər, əvvəlki davranışlar, əvvəlki normalarla vətəndaş cəmiyyətinə də və mətbuatda da münasibət davam edir və bu baxımdan mən hesab edirəm ki, 2019-cu il itirilmiş imkanlar ilə oldu. Müəyyən səviyyədə təşəbbüslər olsa da, o təşəbbüslər son nəticədə effekt vermədi. Çünki o təşəbbüslər sistemsiz oldu, ardıcıl olmadı və eyni zamanda əlaqələndirilmiş şəkildə həyata keçirilmədi. Ta ki, deyək ki, cəmiyyətin gözlədiyi bir sıra belə deyək ki, kadrlar öz vəzifəsindən kənarlaşdırıldı, amma onun davamı olaraq yeni kadrların cəmiyyətə təqdim etdiyi hansısa bir yeni normadan, yeni münasibətdən, yeni dəyişikliklərdən danışmağa dəymir. İndiki halda mən bir tərəfdən köhnələrin, yenilərin əvəz olunmasını müsbət dəyərləndirirəm, amma bu yeni gələnlərin ortalığa qoyduqlarını dəyərləndirəndə nəyinsə dəyişdiyini demək çətindir.